Yeni təkmilləşmiş tələbə kartlarının bir sıra üstünlükləri var. Səyahət zamanı hətta otel və hostellar, ekskursiya və turlar tələbələr üçün endirimlidir. Biz belə düşünürük ki, bu həqiqətən də bizim tələbələr üçün böyük bir dəstək olacaq. 5%-dən 50%-a qədər bu məsələlər indirim eləyirlər bu tələbə kartının əsasında və çox maraqlı bir məqam odur ki, həm də xaricdə bu kart işləyir, bu kart indirim sistemi qatılıbdır. Avropada 6 milyondan, 7 milyondan səhv eləmirəmsə, çox tələbələr bu kartının sahibləridir və onlar onu istifadə edirlər. Həm də kart bir şəxsiyyət vəsiqəsi kimi istifadə olunur Avropada. Burada həm də tələbənin şəkili, onun soyadı, adı yazılıbdır.